Deməli İlham bəy, mən İqbal Ağazadan belə normal qarşılayıram onu. Nəyə görə? Biz o vaxtı kursant vaxtı olanda bəlkə o ərəfədə Mustafa Namiq də orada olardı. Deputat seçkilərində bizim iştirakımız olmadan 3000-4000 səs İqbal Ağazadəyə verildi oradan. Bəli. Ona görə bu il müdafiə eləyir. Həmin o vaxtda həmin belə deyək də böyük rütbəli şəxslər idi vəzifədə, bugünkü gündə həmin şəxslərdir. Onları müdafiə eləməyə məcburdur. İkinci növbədə deyir, Hikmət Həsənov barədə deyir ki, o olmayacaqdı, başqası olacaqdı və yaxud da kim olacaqdı. Bu inanda mənə elə gəlir ki, həm də demək istəyir ki, ona əmri verən nə fərqi var, filankəsdir və yaxud da vəsmənkəsdir. Hikmət Həsənovu müdafiə eləməyə çalışırıq. Biz bir şey başa düşmür ki, burada zərər çəkən şəxslər orada nə Nəcməddin Sadıxovu görməmişik, nə Ramil Əsgərovu görməmişik. Hikmət Həsənovu şəxsən görmüşük. Bugün sorğuya cəlb olunsa Hikmət Həsənov, demirəm abi Nəcməddin Sadıxovun və yaxud da Ramil Əsgərovun bunların günahı yoxdur. O barədə məlumatım yoxdur mənim, yalan deyərəm. Sorğuya cəlb olunanda o şey deyəcək ona əmr verən kimdir? Bu oyunu hazırlayan kimdir? Bu icraçısı bu dəqiqdir. Hikmət Həsənov. Sonra 26 iyun günü ordu günü çıxıb həyasız həyasız hələ çıxış eləyir. Bir çıxıb o çıxışın altında kommentarları bir oxuyur mu? Onun şəxsinə, onun nə bilim nəyinəsə millətin yönələn millətin fikirləri, millətin təhqirləri. Utanmır da, çox həyasız adamdır. Sən Azərbaycan ordusuna nə töhfələr vermisən ki, çıxıb hələ danışırsan ordu haqqında ordu günündə. Sən onu vermisən bu orduya. İnan İlham bəy, biz Mingəçevirdən, işgəncədən aparılanda o aran Qarabağ kanalının üstündən asfalt gedir də Corana tərəf. O yolda Bortda apardılar da Kamazda bizi. Ondan qabaqki vaxtlarda əsgərlər, orada heç kəs yoldan keçən mülki şəxs maşınla keçən bilmir ki, biz işgəncədən çıxanıq və yaxud da Azərbaycan ordusunun bir əsgəri və yaxud da təlimdən gəldik, hardan gəldik, o bilinmir. Hamımızın geyimimiz üstümüzdəyik. Xalq tərəfindən ondan bunların elədikləri bu qələtdən qabaq xalq tərəfindən keçəndə yolu əsgərə siqaret və yaxud da su nəsə atırdılarsa, ondan sonra artıq həmin maşınla keçən vətəndaşlar başqa-başqa işarələr göstərirdilər hərbiçilərimizə. Sənin orduya verdiyin töhfə demirəm, vurduğun ləkə bax bundan ibarətdir, Hikmət Həsənov. Bugün yalvarır ona xidmətə qaytarmaq için. Qaytardın 5'in, 10'un, 50'sin, 100'ün. Yaxşı, lap deyim de ne kadarın. Sen bu ölenlere ne cevap vereceksin? Öldürdüler ve onların valideynlerine ne cevap vereceksin? Uşaqlarına ne cevap vereceksin? Bir de onu demek istedim ben de. Hemen bu zarar çekenlere ki ora bu Hikmet Həsənovun hiçbir hoş niyeti yoktu. Yani olmayıp ve görmemişik. Bu bugünkü gün orduda general demək olmaz da, yani elə bir səviyyəyə düşüb ki, buna hörmət eləyən də yoxdur. Heç öz kollegiyalarından generallar arasında demirəm. Yani kiçik zabitlər belə hörmət eləmir. Rüşvət deyirsən bunda. Ləkələmək insanlar deyirsən bunda. Öz tabiçiliyində olan zabitin ailəsində sataşmaq bunda. Bunda hər vicdansızlıq var. Ora sizin qayıtmağınız sizi ya Babək Səmidlinin aqibəti gözləyir. Və yaxud da Qocayev Turalın, o bəzilərin çıxardıb danışdırıları elə bil bu zərər çəkənlərin əleyhinə. Və yaxud da onların aqibəti gözləyir. Başqa sizi heç bir aqibət gözləmir. Siz gördünüz də bunu 4 il qabaq öz gözünüzün şahidi idiniz ki, orada nə cür canfəşanlıqla Azərbaycan xalqının, millətin oğullarını nə cür işgəncələr elətdirirdi. Hər gündə gəlib orada çıxış eləyir ki, daha çox etirafa gedən adam axtardı, yığırdı. Hər
variantı el atır ki, daha çox adam etiraf elətdirsin, boynuna qoydursun. Bunu siz görmüş işgəncə çəkənlərə deyirəm. Üçüncüsü də ki, əgər bu gün də olmasa, 3 gün sonra, 1 ay sonra, 3 ildə keçsə, siz bunun altından çıxa bilməyəsiniz, bundan əmin olun. Yani. Bu qisas sizdən alınacaq. Sizdən də olmasa balozdan alınacaq, bundan tam arxain olun. Amma Allah uza şükür eləyin ki, dövlət tərəfindən buna bir qərar verilsin. Sizin ən azından heç olmasa gedib həbsdə yatmaqla canınızı qurtarar. Yoxsa o balalarınızdan bu çəkdirdiyiniz millətə, burada bu analara çəkdirdiyinizi özünüz çəkəcəksiniz. Bundan əmin olun. Mən buradan heç kəs təhdid etmirəm. Sadəcə olaraq deyirəm, hər bir şeyin bir həddi var. Səbrin də həddi var. Hər bir şeyin həddi var. Üç, siz sadəcə olaraq çöldə olan müddətinizi biraz uzada bilərsiniz. 3 ay, 5 ay ya 2 ay bu şəkildə. Başqa üçün heç bir variantınız yoxdur.